Ve en büyük sebep kardeşler indi Allah Teala'nın mühabbetine nail olmak için inşallah dersi öz okuyamadı yani mevzudan biraz kenara çıkmış inşallah Allah subhanahu yani faydalı desin yani işlemler için en büyük sebep kardeşler Allah Teala'nın mühabbetine nail olmak için indiki vaxt ümumiyyətlə bu her bir vaxta aiddir yani indi xüsusən müsəlmanların ehtiyacı var. Onun deyilir, sumd, dili saxlamaq, dili qorumaq, kardeşler. Yani kim Allah Teala'nın məhəbbətini istəyirsə, onun qəzəbinə gələn kəlimələr danışmasın, kardeşler. Bu, Allah'ın məhəbbəti nail olmaq üçün ən böyük sələflər. Sələflərdən biri deyir ki, vallahi deyir, 20-30 ildir. Nə danışmışam, hamısının cavabını hazırlamışam Allah yanında verməyə. 20-30 ildir. Nə danışıram? Cavabını da hazırdır məndə. Nə deyəcəm Allahın qarşısında? Subhanallah. Yəni insan necə ehtiyatını tutub. Danışıb. Lakin biz danışdıqlarımız qardaşlar. Yəni hansımız, mən hansımız çıxıb deyə bilərik ki, mən danışdıqlarıma cavab verəcəm Allahın qarşısında. Onun bunun qeybətini edirik. Onun bunun dalınca danışırıq. Onun bunun yəni nəmmanlıq edirik, söyürük. Yəni sən cavab verməyə hazırsan Allahın yanında bu danışdıqlarına. İnsan yani çetindir kardeş yani Allah Teala'nın qəzəbinə gələn sözləri danışmamalı. Yani Rahimullah deyir ki, hamısını hazırlamışam cavab hamısına. İmam Buxari Rahimullah deyirdi ki, biləndən sonra ki Allah Teala qeybəti haram edib, o gündən sonra bir müsəlmanın qeybətini eləmədim deyir. İmam Buxari Rahimullah qeybətin haram olmasını açan bilib. Uşaq ikən 8-9 yaşlarında uşaq ikən. Yani bu adam o deməkdir ömrü bu qeybət eləməyib. Veya misal üçün, bax, hadisi gəlir, Muaz radiyallahu anhu, deyir ki, Peygamber sallallahu aleyhi ve sellem, ya Nebiyyallah, ey Allah'ın Peygamberi, biz dediklerimiz sözə görə də mi cavab verəcəyik? Narahat olun. Ne deyir ona Peygamber sallallahu aleyhi ve sellem? Səkilət ki, umluq, ya Muaz, anan ölsün, deyir, ey Muaz, məgər insanları cəhənnəmə salan, onların dillərindən danışdıqları olmadı mı? Yəni insan dilinlə danışdıqları aparır cəhənnəmə. Onun bir təhlükədir qardaşlar. Hətta alimlərdə mən dərslərdə də qeyd eləmişəm. Alimlərdən bəziləri deyir ki, dildə mübah yoxdur qardaşlar. Dildə ya xeyirdir, sənin lehivədir ya da əlehivədir. Ona görə bax, nə danışırsan ya lehivə olacaq sənin qiyamət günü ya da əlehivə olacaq. Ona görə İmam Şafi rahimehullah nəql olunur ki, İmam Şafi də deyir ki, el-mu'min izâ erâde en yunavvirallâhu qalbəhu. Eğer mümin istəsə ki, Allah Teala onun qəlbini nurlu etsin, fəl-yətrukul kələm fîmə lə yani. Aid olmayan, özünə aid olmayan kəlamı tərk eləsin. Eğer istəsə ki, Allah qəlbini nurlandırsın, özünə aid olmayan kəlamları tərk elə. İmam Şafiqdir, rahimullah. Həmsinin başqaları deyirdi ki, sələflərdən. Üç şey var ki, insanın əqlini artırır. Ağıllı edir səni. Yəni, insanın əqli var. O ağlı, yəni fərasətini artırır. Birinci deyirdilər ki, alimlərin məclisi, salihlərin məclisi və bir də aid olmayan kəlamı tərk eləmək. Bu insanın ağlına təsir edir, qardaşlar. Məruf Əl-Kərxiyyü Rahimahullah deyirdi ki, el-kelamu fîmə lə yəniq xuzlən min Allah. Özüvə aid olmayan kəlamlar danışmaq Allahdan rüsvayçılıqdır insana. Allahdan rüsvayçılıqdır. Yəni, Allah təbarəkə və tealə kimi rəzil rüsva etmək istədikdə, onu özünə aid olmayan şeylərlə məşğul etdirir. Yəni, özünə aid olmayan şeyləri danışdırır ona. Aydın olur. Ona görə alimlər deyirdilər ki, Uyub ibn Adəm əksər min əntuhsa. Adəm övladının eybləri saysan qurtarmaz. Alimlərdən biri deyib ki, Adəm övladının eyblərini saysan qurtarmaz. Deyir, saydım deyir, əllə də həsəyduhu, 8000, 8000 dənədir deyir. Əyib.
Ve deyir, bir xislet tapdım. Adem evladından bir xislet. Onu işletse, bütün eybi, o 8000 eybi örtüləcək deyir. Dili deyir. Dili. Özünə aid olmayan şeyleri tərk eləməsi. Özünə aid olmayan şeyleri danışmaması. Nə qədər eyblərin, naqisliklərin qarşısını alır, kardeşler. Həqiqi mənada. Özünə aid olmayan şeyleri tərk eləməsi.